Məmurların, millətvəkillərinin göz qamaşdıran villaları, dəbdəbəli həyatı, biznes və ailə üzvlərinin lüks həyat tərzi ölkə mediasının əsas mövzularındandır. Daha diqqətli olan bu məsələlərdən söz düşmüşkən gündəmlə ayaqlaşaq dedik və bir çox mövzulara toxunduq. Suallarımızı isə Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev cavablandırdı. Regionlardan birində səfərdə olduğunu bildirən Hafiz Hacıyev, hər zamanki kimi qalmaqalı çıxış nümayiş etdirərək ilk olaraq adı mediada qalmaqalı xəbərləri hallanan Rafael Cəbrayılovdan danışıb. Bir dənə deputat seçilməyən bir Rafael Cəbrayılov bir dənə Şahif Kərim 300 minini alıb ona qaytarıb vermir. Hüquqlarımız orqanlarına verir. O deputat salayından istifadə edib, Tamir xanımın pulu beləməkdən ötəri hədə qorxu gəlir. Rafael Cəbrayılova bir istiyar var ermənidir və bu adam həməşə ermənilərə işləyən bir adam olsun. Bu Eldar Mahmudovla çox sıx təmasda olan bir insan. Və bu gün də bu sürətini davam etdirir və ölkədə çaxınlaşma yaratmaqdan ötəri prezidentin radiyasının əleyhinə getmək istəyirlər. Qeyd edək ki, Rafael Cəbrayılovun adı tez-tez qalmaqalı mövzularla hallanır. Əsmər Tağızadə, Aytel Kərimova, BTV.